أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Salam əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugündən etibarən Miracu Səadə kitabından əxlaqi mövzular haqqında söhbətlər edəcək inşallah. Bəzən başqa kitablardan bəzi mətləblər də deyiləcək, amma bizim əsasən müraciət edəcəyimiz yer Miracu Səadə kitabıdır. Miracu Səadə, yəni səadət zirvəsində deməkdir. Bu kitabın müəllifi öz zamanəsinin sayılıb seçilən böyük alimlərindən biri olan mərhum Ayətullah Əhməd Nəraqidir. Biz çox rahatlıqla deyə bilərik ki, Miracu Səadə kitabı əxlaq elmi sahəsində bu günə qədər yazılmış ən gözəl və ən dolğun kitablardan biridir. Bu dəyərli kitabda nəfs və əxlaq haqqında təfərrüatı ilə faydalı məlumatlar qeyd olunub. Bildiyiniz kimi, əxlaq sözü ərəb dilində xulq və ya xuluq sözlərinin cəmidir və mənası isə xislətlər deməkdir. Əxlaq elmi isə bir elm olaraq insanın xislət və xüsusiyyətlərini, müsbət və mənfi cəhətlərini araşdıraraq insandakı o mənfi cəhətləri üzə çıxardır və o mənfi cəhətlərdən nicat tapmağın yollarını insana təqdim edir. Ümumiyyətlə, İnsandan baş verən hər bir rəftar və davranış ya onun pis əxlaqına, ya da xoş əxlaqına qayıdır. Elə buna görə də əxlaq elmi bəşəriyyətin ən qədim elm sahələrindən biri sayılır. Biz diqqət edəndə görürük ki, elə ta qədimdən də bütün səmavi kitabların və ilahi peyğəmbərlərin gəlişinin ən əsas səbəblərindən biri də İnsanları gözəl əxlaq və ədəbə dəvət etmək və bu yolda tərbiyələndirmək olmuşdur. Müqəddəs İslam dini də sonuncu və ən kamil din olaraq əxlaq elmi sahəsində əxlaqa özünə məxsus bir yer vermişdir, yer ayırmışdır. Bu müqəddəs dində xeyir və şər, xoşbəxtlik və bədbəxtlik ilahi dəyərlər və qanunlara əməl edilib edilməməsi ilə ölçülür. Məsələn, təsəvvür edin, bir insan əgər ixlasla ilahi dəyərlər və qanunlara əməl edərək tabe olarsa, bu insan xoşbəxt və xeyirli insanlardan sayılacaq. Yox, əgər əksinə bir şəxs ilahi dəyərlər və qanunlara tabe olmayaraq Allah Təalaya qarşı üsyan edərsə, təbii olaraq bu şəxs bədbəxt və şər insanlardan hesab olunacaq. Deməli, şər insanlardan olmamaq üçün ilahi qanunlara tabe olmaq və gözəl əxlaqa sahib olmaq lazımdır. Və bunun üçün də bizim üçün nümunə olan Həzrəti Peyğəmbər Salavatullahın həyatına baxmaq lazımdır. Allah Təbarək və Teala Qur'an-ı Kerimin Qələm Suresinin 4-cü ayəsində Həzrəti Peyğəmbər Salavatullaha xitab edərək buyurur ki, أعوذ بالله من الشيطان الرجيم وإنك لعلى خلق عظيم. Şübhəsiz ki, sən böyük bir əxlaq sahibisən. Diqqət edin, əzizlər, Həzrəti Peyğəmbər Salavatullahın tək özəlliyi onun böyük bir əxlaq sahibi olmasında deyildi. Həzrəti Rəsul-i Əkrəm Salavatullah bununla yanaşı, həmsinin o böyük bir alim, cəsarətli, əmanətdar, əhdə vəfa edən və s. bu kimi digər özəl sifətlərə və xüsusiyyətlərə də malik idi. Amma bütün bunlara baxmayaraq, biz bu ayəyə nəzər saldıqda görürük ki, Allah Təala Həzrəti Peyğəmbər Səlavatullaha onun böyük bir əxlaq sahibi olması ilə xitab edir. Və bu da onu göstərir ki, İslam dinində əxlaqın çox mühüm və xas bir yeri vardır. Həzrəti Peyğəmbər Səlavatullahın gəlişinin ən əsas səbəblərindən biri də gözəl əxlaq və ədəbi kamilləşdirmək olmuşdur. Həzrəti Peyğəmbər-i Əkrəm Səlavatullah özü bu barədə buyurur ki, yalnız əxlaqi xislətləri kamilləşdirmək üçün Peyğəmbərliyə göndərildim. Allahı and verirəm izzət-i cəlalına xatir, bizləri də gözəl əxlaq sahiblərindən qərar versin. Vəssəlamu aleykum və rəhmətullahi və bərakətuhu.